20-ci əsrin sonunda 70 illik Sovet əsarətindən qurtulan Azərbaycan müstəqilliyinin ilk illərindəcə çətin sınaqla üz-üzə qaldı. Uzun zamandır gizli düşmənçilik siyasəti yürüdən, himayədarları tərəfindən təpədən dırnağa dək silahlandırılan Ermənistanın başladığı savaş müstəqilliyimizi itirmək təhlükəsi yaratdı. O vaxtı Müdafiə Naziri yox idi və bizi təminat edən yox idi. Quş tüfəngini, hərəsi öz evdindən quş tüfəngi aparırdı. Bir qaran atamıyot bu səngərdə də, o səngərdə də, o səngərdə də yübürüb atırdı ki, bu elə bilsinlər ki, bütün səngərlərimizdədir qaran atamıyot. Elə olurdu ki, onlar meyvə ilə qidalanırdı. Soyuq havada, çiskində, qarda. Həftələrlə aş, çörəyin qırıntısına həsrət qalırdıq, yenə də təslim olmurduq. Azərbaycan bu savaşa hazır olmasa da, vətənin azadlığı uğrunda canlarını qurban verməyə hazır olan oğulları var idi. Biz atalarımızın qurbanlıq dediyi, vətənə qurbanlıq dediyi evlatlar idik. Etibar Bəylərovlu İsmayılov 29 mart 1964-cü ildə Ağcabədi rayonunun Hindar kəndində anadan olub. 1981-ci ildə orta məktəbi bitirən Etibar hələ uşaqkən həmyaşıdlarından seçilməyi bacarmışdı. Etibar İsmayılovu mən uşaqlıqdan tanımışam. Bir kətçi olmuşuq, orayı götürəndə qoxunmamız da satır. Etibar İsmayılovun haqqında mən bir mən yox hamı deyə bilər ki, Etibar İsmayılov elə uşaqlıqdan həm cəld, həm cəsur, həm vətənpərvər, həm hörmətli bir insan olub. İlk danışdığım Etibar İsmayılovla 91-ci ilin noyabrında olubdur. Mən onu qəbul edim batalyona və mən də tağın komandiri kimi fəaliyyətə başladı. Çünki o vaxtda yasın deyim ki, zabitlər az idi, könüllər idi hamısı, zabit heyət çatmırdı. Ancaq onun o təşkilatçılığına, ondan sonra əskərlərlə davranışına, digərə hörmətinə görə ona mən vəqit olaraq həmin vəzifəni verdim və mənim yanımda tağın komandiri kimi demək xidmət elədi könüllü batalyonda, Ağcabədi özünü müdafə batalyonda. Etibar İsmayılov hamının dayağı olub, Etibar İsmayılov hamının səbiri olub. Etibar İsmayılov olduğu yerdə hamı ürəkli olub, qorxaqlar da ürəkli olub. Bilirlər ki, deməli, Etibar heç vaxtı o şansı boşlamaz əldən ki, onun etkisi olsun. Etibar İsmayılova ən ağır bölgə, yəni orada Əmirallar kəndi var, Krapatkindi, bir də Muğanik, üç kənd demək olar ki, böyrə-böyrədir. Və ən ağır o mövqeyini, belə danışaq, təxminən ermənilərin 300-350 metrə, 400 metrə aralıyanın postlarımız var. Bir dən Qarasu çayı gedir aralıdır, bir dən körpü var. Orada birinci postla ilə yer vardı və Etibar İsmayılov həmin postun komandiri təyin elədim. Və orada Etibar İsmayılov özü ilə bərabər 16 nəfər əskərlə ermənilərin üzbəzi. Hər gecə demək olar ki, döyüşdə olur. Biz bir-birimizdən əl sərmədik. Hara gitsək, bütün döyüşlərdə də biz gedərdik. Özdəki arxada yox. Döyüşə girəndə biz öndə olurduq ki, sərbəstdik. Arxada uzaq-uzaq qorxursan ki, atağında yoldaşa dəyər. Ancaq öndə gedəndə bilirsən ki, öndə ki, erməndir, düşməndir. Əgər hansısa bir
narahatçılıq olursa, hansısa bir döyüş olurdusa, etibar erməninin qarşısı alınandan sonra etibar gəlirdi arxa cəbhəyə cəmaatı sakitləşdirməkdən ötürü. Ki cəmaat arxayın olsun ki, kənddə kətbəkət gəzirdi. Ki arxayın olsun ki, erməni gəlmir. Etibar çox mehriban, cəsur, qorxmaz, etibarlı qardaş idi. Həmişə cəbhədən evə gələndə, atam, anamla görüşəndə hər vaxt bacılarını da yadından çıxartmırdı. Gəlib bizlə görüşürdü. Həmişə bizi arxayın eləyirdi ki, qorxmayın, mənə heç nə olmayacaq. Nə qədər biz səngərdəyik, yatanda da arxayın yatın. Heç vaxt erməni keçə bilməz bizim üstümüzdən. Etibar İsmailov həmişə kənd bəkət gəzəndə maşını saxlayardı.